Salam, hər vaxtınız xeyir. Sizinlə mən Könül Məmmədova. Bugünləri sizə Fabirlik proqramı vasitəsilə struktura qeydiyyatını incələmək lazımdır. Onu göstərmək istəyirəm. Bunun üçün daxil oluruq Fabirlik proqramına. Və Fabirlik proqramında isə biz mənim biznesim bölümünü seçirik. Mənim biznesim bölümündə görürsünüz belə bir hesabat yeri var və bu hesabatlarda aşağıda struktura qeydiyyat bölümü var. Əgər biz məsləhətçini şəxsən öz kodumuzun üzərinə qeydiyyat eləmək istəyiriksə, heç nəyə dəymədən xanaları doldururuq. Amma əgər biz məsləhətçini strukturumuzdan kiminsə üzərinə qeydiyyat eləmək istəyiriksə, bu halda biz baxın bu işarənin üzərinə basırıq. Və burada kimə qeydiyyat eləmək istəyiriksə, onun qeydiyyat nömrəsini yazırıq. Bunun üçün mən sizə göstərmək üçün öz kodumu yazıram. Və bunu yazdıq, görürsünüz, mən öz kodumu yazdım. Və məsləhətçini tapmaq. Bu halda rəhbər dəyişir, görürsünüz. Və mən xanaları doldurub qeydiyyatımı eləyirəm. Yəni, mən öz üstümə qeydiyyat eləmək istəyirəmsə. Amma öz üstümə qeydiyyat eləmirəmsə, elə başqasının üstünə qeydiyyat eləmək istəyirəmsə, onun kodunu yazıram. Yəni, kimin qeydiyyat eləmək istəyirəmsə, kimə? Və bura onun kodunu, qeydiyyat nömrəsini yazıram. Mən indi hal-hazırda qeydiyyatı kimin akkauntundan eləyirəmsə, onun üzərinə də eləmək istəyirəm. Dadaşova Mənsumə xanımın üzərinə. Aşağıya xanaları doldururuq. Aha, soyad. Şirəliyeva. Aşağıya ad. Ata adı. Yaş və cins. Qadın, andan olma tarixi. 05. 05-1999 Buradan seçdim və hazırda düyməsini basdım. Qadın olduğunu qeyd elədim. Şəhər. Şəhər hansı rayondan da, hansı şəhərdən də onu qeyd edirsiniz. Dili Azərbaycan dili seçirsiniz. Bura isə kimi qeydiyyat ediriksə onun telefon nömrəsini yazırıq. 332-88-71 Bura elektron adresi yazmaq mütləqdir. Elektron adresi mən indi buradan götürəcəm. Kopyaladım və buraya yerləşdirdim. Həmişə mən yazılı sürətə götürüb kopyalayıram ki, təsadüfən mexaniki də olsa səhv olmasın hərif səhvi. Yoxluyuram danlıları və qeydiyyatdan keçirtmək düyməsini basıram. Qeydiyyatımız hazırdır. Məsləhətçinin qeydiyyat nömrəsi budur. Amma bu nömrəni təsdiqləmək lazımdır. Bunun üçün də məsləhətçiyə gedən kodu yazmaq lazımdır və məsləhətçinin kodunu elə telefondaca təsdiqləmək lazımdır. İndi mən soruşacağım və o qeydiyyat nömrəsini necə təsdiqləmək lazımdırsa, onu sizə göstərəcəm. Deməli, mən qeydiyyatı elədim. Xanım mənə qeydiyyat nömrəsini parolunu göndərdi. Mən indi sizə bu qeydiyyatı necə təsdiqləmək olar, onu göstərmək istəyirəm. Bunun üçün mən çıxış verirəm qeydiyyat kodundan. Daxil oluram. Və buradan daxil olsun, basıram. Məsləhətçini mənə göndərdiyi qeydiyyat nömrəsini və açar sözünü yazıram. Daxil oluram. Daxil ol düyməsinə basıram. Daxil oldum. Təsdiqləmək üçün isə, baxın, bura daxil oldum. Və aşağıda görürsünüz yazılıb ki, təsdiq gözləyir. Bunun üzərinə basıram və məsləhətçinin göndərdiyi təsdiq kodunu bura yazıram, açar sözünü və təsdiqləmək düyməsini basıram. Beləliklə, məsləhətçinin qeydiyyat nömrəsi təsdiqləndi, görürsünüz, yuxarıda da yazılıb. Sifarişimizi yerləşdirə bilərik. Sifarişi yerləşdirmək üçün ilk növbədə siz çatdırılma məntəqəsini seçməlisiniz. Uğurlar arzulayıram hər biriniz.